Topaz Premier Ligasında 8-ci turun görüşləri keçirilir. Futbol Press TV oyunlar üçün proqnozları təqdim edir. Turun mərkəzi görüşü haqda danışmaq asan deyil. Komandaların son 2 görüşündə 1-2 hesabı qeydə alınıb. Son 6 qarşılaşmanın ikisində Qarabağ, üçündə Neftçi üstün olub. Bir görüşdə isə sülh bayrağı qaldırılıb. Son 5 maçın hamısında tərəflərin hər ikisi fərqlənə bilib. Bu mövsümə hər iki komanda uğurlu başlasa da, tam stabil oyun sərgiləmirlər. Düzdür, statistika miniyyətə idi, amma bəzən lazım olanı da göstərə bilir. Oyun üçün optimal proqnoz üst sayıla bilər. Maçda böyük ehtimalla bərabərlik qeydə alınacaq. Kuponunuzu daha etibarlı eləmək üçün 2x variantına köklənə bilərsiniz. Bakı-Sumqayıt. Meydan sahibləri aşkar favoritdir, amma Sumqayıtın güclü rəqiblərlə başa-baş mübarizə apardığını nəzərə alıb, oyuna ehtiyatla yanaşmaq lazımdır. Zolaqlılar bundan əvvəlki 2 oyunda Sumqayıtı məğlub eləyə bilməyiblər. Bu tip görüşlərdə favorit komanda ilk dəqiqələrdən irəli atılıb, qol vurmağa cəhd eləyir. Bakının etibarlı hücum xəttini nəzərə alıb, ilk hissə üçün zolaqlıların qələbəsini gözləmək olar. Digər proqnozsa qol-qol variantıdır. Riskli, amma yüksək əmsallı. Simurq Qəbələ görüşü də böyük maraq doğurur. Sarı qaralarla qırmızı qaraların son 4 duelində birincilər məğlub olmayıblar. Qəbələ bu mövsümə daha hazır görünür. Turnir cədvəlində liderliyi ələ keçirən komanda mövqeyini itirmək istəmir. Ən güvənli proqnoz 2-3 qol variantıdır. Cüt şans həvəskarları isə 2x-lə şanslarını yoxlaya bilərlər. Rəvan Azal qarşılaşmasında təyyarəçilərin üstün alacağını gözləmək olar. Son turları xal itkiləri ilə keçirən Azal Bakı derbisində qalib gəlməyə çalışacaq. Mövsümün geridə qalan oyunları da səviyyə fərqini ortaya qoyub. Sürpriz olmasa, Azal qonaqlıqdan 3 xal gətirəcək. Təyyarəçilərdən ilk hissə qələbəsi də gözləmək olar.